Sentyabrın 17-sində Sabirabada səfəri çərçivəsində Prezident İlham Əliyev rayonun mədəniyyət evinə gəldi. Mədəniyyət evinin foyesində Ulu Öndər Heydər Əliyevin və Prezident İlham Əliyevin Sabirabad rayonuna səfərlərini əks etdirən fotoqüşə quraşdırılıb. Burada həmçinin pambıqçılığın inkişafı ilə əlaqədar Ulu Öndər Heydər Əliyevin qoyduğu ənənələrin yenidən dirçəldilməsinə həsr olunan fotostend nümayiş etdirilir. Sonra Sabirabad rayon mədəniyyət evində pambıqçılığın inkişafı məsələlərinə dair respublika müşavirəsi başladı. Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyev. Bugünkü müşavirə ölkəmizdə pambıqçılığın inkişafına həsr olunur. Bu müşavirənin Sabirabad rayonunda keçirilməsi təsadüfi deyil. 70-ci illərdə, 80-ci illərin əvvəllərində Ulu Öndər Heydər Əliyev Sabirabadda hər il zona müşavirəsi keçirirdi. Pambıqçılıqla bağlı o müşavirələrdə çox dəyərli göstərişlər verilirdi və bu ənənəyə sadiq olaraq mən pambıqçılığın inkişafı ilə bağlı birinci Ümumi Respublika müşavirəsinin keçirilməsi üçün də Sabirabad rayonunu seçdim. Mən əminəm ki, Sabirabad rayonunda və bütün başqa pambıq əkən rayonlarımızda pambıqçılığın bərpası işi sürətlə gedəcək. Biz pambıqçılığın şöhrətini bərpa edəcəyik. Həm insanlar üçün, həm dövlət üçün bu böyük gəlir gətirən bir sahədir. Ulu Öndər Heydər Əliyevin Respublikaya rəhbərlik etdiyi birinci dövrdə pambıqçılıq rayonlarına səfər edərkən onu da özü ilə apardığını deyən Prezident İlham Əliyev bildirdi ki, Ulu Öndər pambıqçılığın Respublika üçün əhəmiyyətini anlayırdı və bu, Heydər Əliyevin nə qədər uzaq görən siyasətçi, xalqa yaxın insan olduğunu bir daha təsdiqləyir. Pambıqçılığın inkişafı məsələlərinə dair Respublika müşavirəsinin görülən işləri müzakirəsinə və gələcək planların müəyyənləşdirilməsinə həsr edildiyini deyən dövlət başçısı, prezidentliyə başladığı ilk gündən fəaliyyətinin əsas istiqamətlərindən birinin regionların inkişafı olduğunu və bu istiqamətdə əhəmiyyətli işlər görüldüyünü, müasir sosial infrastrukturun yaradıldığını, qaz, elektrik enerjisi ilə bağlı məsələlərin həll edildiyini, magistral və kənd yollarının tikildiyini diqqətə çatdırdı. Dövlət başçısı işsizliyin aradan qaldırılması ilə bağlı məsələlərin uğurla həllini tapdığını qeyd edərək, bugün qarşıda duran əsas vəzifələrdən birinin ərzaq təhlükəsizliyi məsələsi olduğunu söylədi. Prezident İlham Əliyev əvvəllər bir çox ərzaq məhsullarının xaricdən idxal edildiyini, bugün isə ölkəmizin demək olar ki, öz tələbatını ödədiyini vurguladı. Təəssüflə qeyd etdi ki, kənd təsərrüfatının digər sahələri bir qədər diqqətdən kənarda qalıb. Pambıqçılığın tənəzzülə uğraması isə dövlətin bu sahəyə xüsusi diqqət göstərməsini, kənd təsərrüfatının inkişafına daha böyük dəstək verməyin vacibliyini nümayiş etdirir. Prezident İlham Əliyev qeyd etdi ki, bu il bu sahədə dönüş ili olub. Baramaçılıqda inkişaf müşahidə edilir, üzümçülüklə bağlı tədbirlər səmərə verir, bununla belə əlavə addımlara ehtiyac var. Dövlət başçısı səmərəsiz istifadə olunan torpaqlarda planlı şəkildə növbəli əkinin təmin ediləcəyini vurguladı. Ölkəmizdə mövcud olan kənd təsərrüfatı potensialını biz 100% həyata keçirməliyik deyən Prezident İlham Əliyev, kənd təsərrüfatının inkişafının Azərbaycanda prioritet sahə olduğunu vurguladı. Dövlət başçısı dünyada neftin qiymətinin aşağı düşməsi ilə əlaqədar ixrac yönümlü məhsulların inkişafının xüsusi önəm daşıdığını bildirdi. Bu il yaxşı nəticələr gözlənilir. Bu gün və burada indi çıxış edənlər mərzələrdə deyəcəklər bu rəqəmləri rayonlar üzrə. Amma bütövlükdə 51 min hektar sahə əkilibdir və keçən illə müqayisədə bu təxminən 3 dəfə çoxdur. Əgər keçən il 35 min ton pambıq yığılıbsa, bu il ən azı 100 min ton pambıq yığılmalıdır. Gələn il üçün də bizim daha da böyük planlarımız var. Çünki gələn ilə hazırlıq işləri artıq başlayır. Bu ildə operativ olaraq və böyük vəsait buna sərf olunub, operativ olaraq bütün lazımı tədbirlər görülübdür. Pambıqçılığın inkişafının yalnız iqtisadi deyil, həm də sosial məsələ olduğunu qeyd edən dövlət başçısı bu məsələnin əlavə iş yerlərinin yaradılması baxımından əhəmiyyətinə toxundu. Qeyd etdi ki, bugün 24 rayonda 70 minə yaxın insan bu sahədə çalışır. Məhsuldarlıqla bağlı məsələlərin gündəlikdə olduğunu deyən Prezident İlham Əliyev 2016-cı ilin pambıqçılığın inkişafı üçün həlledici dövr olacağını vurguladı. Sonra Sabirabad rayon icra hakimiyyətinin başçısı Nazim İsmayılov, Ağcabədi rayon icra hakimiyyətinin başçısı Şahin Məmmədov, MKT İstehsalat Kommersiya Məhdud Məsuliyyəti Cəmiyyətinin baş direktor müavini Bəhruz Cəmalov
Saatlı rayon icra hakimiyyətinin başçısı Siragəddin Cabbarov, İmişli rayon icra hakimiyyətinin başçısı William Hacıyev, ÇTS Agro Məhdud Məsuliyyətli Cəmiyyətinin baş direktor əvəzi Arif İbrahimov, Bərdə rayon icra hakimiyyətinin başçısı Vidadi İsayev, Bilasvar rayon icra hakimiyyətinin başçısı Mahir Quliyev çıxış edərək görülən işlər və qarşıda duran vəzifələrlə bağlı məruzə etdilər. Yekun çıxışında Prezident İlham Əliyev indiyə qədər görülən işlərin təqdirə layiq olduğunu dedi və pambığın yığım vaxtı bütün tədbirlərin görülməsinin vacibliyini vurğuladı. Dövlət başçısı Ulu Öndərin respublikaya rəhbərlik etdiyi birinci dövrdə ölkədə pambıqçılığın vəziyyəti ilə bağlı müqayisəli statistik rəqəmləri səsləndirdi. Gələn il bütün tədbirlərin həyata keçiriləcəyi təqdirdə 250-300 min tondan çox pambığın istehsal oluna biləcəyini deyən Prezident İlham Əliyev qarşıda duran vəzifələrdən də danışdı. Bu il 100 min tondan çox məhsulun yığılmasının proqnozlaşdırıldığını, pambığın 1 kilogramının alış qiymətinin 40-dan 50 qəpiyə qaldırıldığını və bu məsələyə yenidən baxılacağını deyən dövlət başçısı, gələn il pambıqçılığın 100 mindən çox iş yerinin yaradılmasına səbəb olacağını, bu il pambıqçılıqla bağlı 3700 kənd təsərrüfatı texnikasının alındığı və bu prosesin davam etdiriləcəyini bildirdi. Prezident İlham Əliyev pambıqçılığın inkişafı ilə bağlı dövlət qurumları arasında əlaqələndirmə aparılmasının, torpaqların münbitliyi ilə bağlı tədbirlərin görülməsinin əlavə emal zavodlarının tikintisinin vacibliyini vurğuladı. Dövlət başçısı əmək adamlarının mükafatlandırılması, əmək ordeninin təsis olunması ilə bağlı təkliflərin hazırlanmasına dair tapşırıqlarını verdi. Dövlət başçısının çıxışı başa çatdıqdan sonra əmək veteranı Cəbrayıl rayonuna məcburi köçkün Kamilxan Rüstəmova və sosialist əməyər qəhrəmanı Fatma Hüseynova çıxış üçün söz istədilər. Onlar Ulu Öndər Heydər Əliyevin respublika pambıqçılığının inkişafındakı xidmətlərini xatırladılar. Prezident İlham Əliyevin pambıqçılığın əvvəlki şöhrətinin qaytarılması ilə bağlı təşəbbüsünün pambıqçılıqla məşğul olan rayonların əhalisi tərəfindən böyük razılıq hissi ilə qarşılandığını bildirdilər.